Hava aldı sen. Hava aldı sen Arbat. Nuş olsun. Sağ ol, sağ ol. Hala, deyirəm ki, mən sənin yerin olsaydım, nə məni, nə Səmədi bıraxmazdım evə. Elə bilginən ki, Səməd də, mən də 1000 manatı itirmiş idi adamadı. 1000 dənə, bax, elə minliklər qurban olsun mənim Səməd bəlamla sənə. Bir də əliniz var, qolunuz var. İşləyəcəksiniz, qazanacaqsınız. Mən buna inanıram. Sən inanırsan, hə? Amma mən inanmıram da. Niyə? Niyə inanmırsan? Yenə nə oldu? Şapırtı, şapırtı, şapırtı. O ki, sizi hər səhər belə süfrə arxasında belə mehriban görəmək... Kevrəlirsən həmən, balam. Yox, bir qanda təsir eləmir. Səhərə qədər yatamamışam. Deyirəm, tün cümlə aləmi barmağına sarıyan Səməd. Axırda bir dənə baba gəl, bütün pulumu götür, çıxar adam. Görürsən. Mənə bax, ona görə yata bilmirsən, hə? Yox, açığı səhərə qədər bir oyun oynamışam. Amma bu məsələ də yəni məni yerlətdə yəni. Yer böyükdür, yer arayadır ya. Ayda 100 manat qəddə qoy cibinə. Necə dedim, hə? Valla, valla gecdi öyrənə. Mən ki, belə baxıram, geri çıxım, gedim avrat nuru seyirdə. Yaş! Daha bütün ailə bir yerdədir. Deyirik, güldük. Yaxınsıq olmasın. Bu iş mənə düşmədi. Mən çalışacağım ki, köhnə vəziyyəti qaytarım. Deməli, mən elə bir edin potensialımı itirmişəm. Bu iş mənə düşmədi. Amma əvvəlki vəziyyəti qaytarmasam, işçilərin əvvəlki maaşını qaytarmasam, mən heç də Əhmədin oğlu Səməd deyiləm. Sağ ol, Səməd. Ona görə də bir planım var. Bu bir aşırındır. Bunu da keçə bilsək, axırınız aşırındır. Halal olsun sən. Papağın padvayət eləmədin, sağ ol. İyi. Lale, sən o güzgüyə baxanda heç olmasa bir az utanırsan. Niyə? Pudranı çox vurmuşam. Hə qız, nə pudra? Pudra vaxtıdır. Bu şirkətdə bir dənə güvəndiyim adam var idi, o da sən edin. Sən də zibilin çıxdı yey. Neyinə edim axı mən? Bax, tutaq ki, gedib o kinoya çəkiləcək dündə, hə? Və buradakı işlər nə olacaqdı? Nə olacaqdı? Ay Mirzə, iki həftəli idi də, gedib qayıdacaqdım. Bura qayıdacaqdın? Sən heç özvə qayıda bilmirsən, sən havondan hindi yanında durmaq olmur, gör kinoya çəkilsəydin nə olacaqdı? Mən məşhurlardan nəyəməz ki idi ki? Sponsorun. Mirzə, bax, əgər maaşımı salacaqsansa indidəndi. Bir ton paltar sifariş eləmişəm. Ona görə deyirəm də, ona görə deyirəm də. Sənə sponsor lazımdır, başa düşürsən, sponsor. Əslində, mənim özümə də lazımdır, sponsor. Atan axırıncı dəfə elə plan qurdu ki, dünyaya sən gəldin. Ay, qız, o plan döyüldü. O düstur idi. O Y-lə X-in birləşməsi idi. Yaş, yaş, o da ki, gəldi. Neysə, neysə, güc elədin məni. Harada tanış olmuşsa ona deyib. Nəsə. Də sizin bu söhbətləriniz məni aydınlatdı. Işıqlandım. İndi icazə verin, çıxışıma başlayım. Bütün nazı taksi heyətini təlbatlandıracam. Biz bu prinsiplərlə Mirzəyə də işləyəməliyik. Həmşə, Mirzə dediyi olmayacaq ki.
Bizim de öz işimiz var, yüzümüz alınmıyor da onu. Ona göre de hamını bir araya yığıp öz şikayetlerimizi hazırlamak için bir erze yazdıracağım. Mirze terfi vereceğim. Ondan sonra görün Mirze nefer kabullenmiş. Yaxşı, bəs sonra? Mən elə bir oğlanam ki, mən bu üç mərhələ oynamıram. Narahat olma, həll edirsən. Əhsən, əhsən sənə, mənim şahmatist bala. Görürsən. Çörək ver mən orada. Onun planına quzu kesərəm mən. Sən də yiyin, bala. Yox, sən ərinə qolu qəri, mən nə isim? Yox, yiyin. Yox, ərinə qolu. Bağışlayın, amma sizi içəri bıraxa bilmərəm. O başı qeyb ediyəsən. Xalası uşaqdır da, bilmirib. Xalası nədir, sənin də başın getdi. Paşa, Faxa, sizi bir şərtlə içəri bıraxa bilərəm. Amma mənə kömək eləməlisiniz. Sən də bir dənə qoyaram. Onda biləcəksən, kim içəri buraxmırsan, kimdən söhbət edirsən, kimin qabağını kəsirsən. Bağ hünər, Faxa dediyini eləyən daha bu bir. İkincisi də ki, ay Faxa, indi yazı uşaq kömək istəyir, pis şey demir ki. İndi bəlkə bu bədbaq kiməsə aşiq olub, bizim eşq məhəbbətimizin təcrübələrindən faydalanmaq istəyir. Xeyr, Mirza ata icazə verməsə, mən aşiq ola bilmərəm. Bəs nədir dərdin? Bax Faxa, mən mərddə güclüyəm, damlada güclüyəm. Düzdür, əlbəyaxı döyüşü o qədər də bilməsəm, amma Polat kimi ürəyim var. O ki, razborkaya girirəm, söz tapa bilmirəm. O ki, girişirəm davaya, məni döyürlər, kömək elə də mənə. Gəl, mən sənə bir dənə məsləhət görüm. Bax, bu razborkada zatda gördün ki, sözün yoxdur, heç nə eləyə bilmirsən, qaç. Arxaya baxma, qaç. Qaçmasan, onu da vurub qırağa turlayacaqlar. Necə? Necə? Ha. Bax, belə. Deyirəm, vaxtımız yoxdur da, çəkil. Əmə sənə lazım idi, bu ay bəd-bəd. Faxa, nə yaxşı gəldiniz? Yaxşı adam sözün üstünə gəlib çıxarı. Ay qız, biz Faxa haqqında nə vaxt danışmışıq, hə? Bir dənə bir saat bundan qabaq sənə dedim ki, zəng elə gəlsinlər bura. Faxa, xoş gəlmişsən. Mirzə də mən görmürək deyəsən. Pəcə, mən yoxam heç burada. Hə, Lalə? Mirzə, sən mənim haqqımda danışa bilməzsən ümumiyyətlə. Elə demək istəmirdim, deyirəm ki, sizin toyunuz üçün özümə bir dənə paltar sifariş eləmişəm. Ona görə dedim ki, sözümün üstünə gəlib çıxdınız. Sinəsi bax, belə açıqdır. Ay qız, əlinlə göstərmə, ayıbdır ya. Düşər-düşməz olar. Hay, Lalə. Mən elə bir dəfə açıb gəlinlik paltarlarına baxmamışam, sənə nə düşüb? Mirzəni tanımırsan, deyirəm birdən maaşımı kəsər, qalaram belə. Əlimdə nə qədər ki pul var, dedim sifariş eləyim. Ay siz Allah, siz məni görmürsünüz burada. Mən burada daşam, nəyəm, torpağam. Görmürsünüz, buradayam da mən. Elə davranış ki, elə bilir, mən yoxam. Onsuz da sənin şəxsi fikrin yoxdur da. Faxa nə deyir, razılaşırsan. Biz də sizin ikimizi eyni adam kimi hesab eləyirik. Vəssalam. Bu özü böyük şeydir. Nə özün bir şeysən, nə də sən o sinif yoldaşın. Mən belə başa düşdüm ki, günah sizdədir. Günah sizin sinif rəhbərinizdədir. Mən də gül kimi ümidlənmişdim ki, aktrisi olacam. Neyinim, arvad? Dedim, bir iş görüb qabağa düşərik də. Onsuz da xitləyəcəm borcun içindədir nazlı taksi. Dedim, biraz ancına çıxarıq. Ay kişi, mən başa düşə bilmirəm. Bu Mirzə nə böyük tiki olub belə ilişib sizin xırtdəyinizdə. Yəni, aramızda bir nəfər yoxdur ki, çıxsın onun qabağına, əlin belə vursun stola, sözün desin ona. Hər var. Hə? Mirzə bəyəm keyfindən edib bunu. Bir şey bilir edib də. Heç nə bilmir axı Mirzə. Ay kişi, bilirsən nə var? Deyinən ki, duxumuz çatmır da. Bəli, mənə bax, Mirzə bu vaxta kimi nə qədər pul qazanıb, sizə oradan bir bonus verib, Yox, verməyib. İndi sizdən niyə çıxır? Yaxşı, bizi mən gedim. Biraz da qalsam, sənin tayin olacaq. Get, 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 pay atı onunla. Belə vacib adamsan, sən gözləyirək axı orada. Belə qırmızı xalça səriblər, orkestrdən oturub gözləyirlər ki, hay haray, Feyzi gələcək. Pa! Sözün düzün danışadı adam pis olur axı. Həyatın qanunudur da. Əsəbləşdi mi? Görün, bu səkin ardadır. Yığışdırın pal-paltar söhbətini. Kim evlənir, evlənsin, mənim vecimə də doyur. Başa düşürsünüz. Mənim beynimi xərəb eləməyin. İndiki məsələ sizin şəxsi münasibətlərinizdən daha ciddidir. Nədən ciddidir? Daha ciddidir. Daha ciddidir.
Mənim ürəyimə dalmışdı. Bu bizi çağıranda mənim ürəyimə dalmışdı ki, nəsə olur. Bak, özün çağırıbsan, vaxtımızı alırsan, sonra da bizdən iş tələb edirsin. Ha, buna bax, ala. Mənə dedin, ala. Ha, yox, bu söz sənin üstündə oturmur. Ümumiyyətlə deyirəm. Bura bax, ha. Nişanlımın yanında səsin çıxmır. İndi gəlib mənim üstümə xox gəlirsən. Ha? Aparıb o cibindəki pulları oğurlatdırmısan. Ha, necə gəlib mənim qabağımda oturmuşsunuz? Mirzə. Ha, nə var, nə Mirzə? Mirzə nə? Mirzə nə eləsin? Bir, bu baxışlar mənə tanışdı. Mənim gələcək həyat yoldaşımın beyni çöndü, mən bilirəm. 100%. Ha, deyən da. Mirzə, sən bizlə belə danışma ya. Baxmaram müdürüm, səninlə başqa cürə söhbət eləyərəm. Ay, sağ ol. Özdə o başqa söhbət dediyi var, Mirzə? Mən onu çox yaxşı bilirəm. Çünki faqa bir dəfə mən onu başqa söhbət edib, çox pis vəziyyət alınmışdı. Ona görə məsləhət görürəm. Ay, bərək Allah! Ay, bərək Allah! İkinizin də hər gün fikri orada-burda. İndi gəlib mənim üstümə xox gəlirsiniz. Hə? Bura baxın, ha, hey! Sizə deyirəm, kimin xoşu gəlmirsə, çıxıb gedə bilər işte. Yoxsa mənim işimdə otura-otura, orada-burada iş axtarmaq, iş görmək orada-burada, belə şeylər olmasın, ha. Nə qədər ki burada işləyirsiniz, maaşınız 50% kəsiləcək. Nə qədər ki əzəqan pulun qaytarmamışıq, maaşınız belə olacaq. Başa düşdünüz, durub gedə bilərsiniz. Ha, zakon qoyursan mənə? Nə qədər ki faxa buraları dağıtmayıb, mən faxanı aparıram. Faxa, dur getdik. Onu ver, mən özü alarsan sonra. Deyirəm, ay əsli, ilin günü bu vaxt aparım 30 dənə kət yumurtasını, 5 kilo yağlı bərdə pendirini, nə bilim, 2 dənə kət çolpasını verəsən salona, eləmi? Boşa düşmədimi? Sən bizim uşağın doğum pulunu başqasına oğurlatdıranda ilin günün bu vaxtı olmur, mənim xərclədiyim qəpik quruş gözümə girir. Ay, mənim baxım, qəpik quruşu elə deyirsən ki, mən onu götürmürəm, hamı sənə qurbandır. Sənin prosu gözəllik salı getməyə ehtiyacı yoxdur. Sən olsa gözəlsən. Bir də o gedən o 500 manat vardı ya. Mənim sonunda gözüm yoxdur. Niyə? O rejissor var deyə qaçdı getdi ya. Ay, sağ ol. O sənin filmləri bir də çəkəcək, düzdür? Düzdür. Ay, sonra mən də qısqancdan ürəyi partlayıb bəlkə dönə bilərim. Ona görə deyirəm ki, halan-halan xoş olsun. Day sənə sözüm yoxdur, Kərəm. Day sənə sözüm yoxdur. Sür, sür. Altıdır. Hə, yaxşı da, yaxşı. Mən baba, oyunu bağlayın, sonra oynayasın. Hə-hə. Vacib sözüm. Buyur oğlum. Bir aman ver. Qalib qoy müəyyən olsun da burada. Bax, ikinizi də qalib elan edirəm. Şapırdı, şapırdı, şapır. Təbrik edirəm. Əla. Vay, təbrik edirəm. Əla, əla. Papağın ağlı balası. Kubok, kubok. Əzəqa kişi, bizim Mirzə ilə bəzi problemlərimiz var. Yəni ki, sən tam maaş alırsan, amma biz yarım maaş alırıq. Bizim bu layiq olduğumuz dəyəri bu bizə verir. Ona görə də atamla mən evdə belə bir qərara gəldik ki, kollektiv şəkildə bir bəyənləmə hazırlayırıq, aparırıq, veririk Mirzəyə. Bura bax, ayıq, o bəyənnamədə nə yazılacaq? Töyüşün biri bir köpüydə nə yazılacaq? İstəyi və təkliflərimiz, ümumi fikirlərimiz, belə getsə biz işləyə bilmərik. Yox, mən belə fikirləşirəm ki, alınmayacaq. Bura baxın, sizin Mirzə ilə nə probleminiz var, mənə heç bir dəxli yoxdur. Özünüz bilərsiniz. Onu da işləyirsən mən, Aqsaqqal. Belə adını da bilmirəm, unuduram tez-tez. Seç ya mən, ya Mirzə. Ya da qaşını qaldırmağına bildim ki, kimi seçirsən. Bax, belə elədiyin üçün də bu kollektivin ruhu formalaşmır. Yaxşı da. Sakit, sakit. İmkan vermədin də salım o təpiyimin altına da. Hey, ay faxa, elə danışsan ki, sən onu təpiyin altına salmaq istəsəydin, heç mənə yaxına buraxardın. Hə, mən bilirəm ki, sənin ürəyində Mirzəni vurmaq istəyə yox idi. Birinci dəfə də ağıllı söz danışırsan. Hə, mən həmişə ağıllıyam, sən eşitmək istəmirsən. Hə, yaxşı, genəlmə. Deyirəm, bu Mirzə bizim şəxsi həyatımıza qarışır. Məni də yandıran oldu da, faxa. Bu işdən sonraki həyatımıza da burnunu soxur. Oğlum, mənim o birisi üzümü görməyib.
Sen o bir yüzünde var. Budu dinliğe yoktu ben de normal adamım da var. Ne ama görmemişim. Yani böyle bilmirəm ama bilirəm ki hardasa var elə bir şey. Belə olmaz eyim. Çare tapmaq lazım. Mütləq, mütləq. Mən səni sona kimi dəstəkləyirəm. Ama sənin mənim deməyimlə nə olur da gələk nəsə. Şapır, şapır, şapır. Çıx elə burada. Ha? Millet. Ben belə görürəm ki, ham benim fikrimle razıdır. Mən səndən 100% razıyam. Ya biz buraya işləməyə gəlmişik, yoxsa vaxt öldürməyə. Gözəl sualdı. Ya bunun bizə bir faydası toxunacaq ya yox? Hı. Sən elə danışsan ki, faydası toxunacaq yoxsa yox. Ən azından bu müddət ərzində sən məni tapırsan burada. Yani bu, məncə bu faydalı bir şeydir. Yox. Açığı elə də ürək açan bir şeydir. Onu düz deyirsən. Mən səni tapmışam. Sən məni tapmağa duxun çatmaz. Deyil, ancaq söz sorur. Deyil ki, Mirzə bizi məcbur eləməsəydi, bizim nəyimizə lazım bir başqa iş axtardığı, həm də pulumuz oğransın. Gün kimi oturmuş deyil də. Səmə, oğlum, xoşum gəldi səndə. Əgər elədirsə, onda işçilən adından bəyanlarımı yazaq. Necə düzəlcək? Bura baxın, siz neyinirsiz edin, bunun mənə heç dəxli yoxdur. Mənim işim var, mən gedirəm. Bu, pis olduq, ha, pis olduq. Bura bax, dalınca da heç kim danışmasın, ha. İminlisəm. Verəydin də cavabını, nə pa? Cavabımı verərdim, ey. Bu soruda qaynata sözündə ata sözü var, başa düşdün. Orada qırıldım qaldım. Gəldi, bu da sıxdı bu. Nəsə, belə şey yoxdur. Gəldi, sakin. Salam, Fezcik. Sola bir, ha? Nə olur? Nəyin üçün susuz yenə? Heç nə, xına yaxdırdı, gözləyirik xınamız hazır olsun. Ay, nə oldu o afaqa? Xınamız hazır olmadı. Bu da gəlir, məclisin axında gəldi başdan manat başa sarı. Heç nə, heç, ortaqda qalmışıq. Danışır, söhbət edirik. Nə tərsən, canın başı nə tərdi? Ah, gəldi gözümün işığı. Nə də az, yenə də bu gəlinivi vurmuşsan qoltuğa gətirmişsən bura. Dur az buradan, dur, dur, dur. Dur, bir böyük kiçik yeri öyrətərdim buna. Gözümün işığı söhbətini vazvurat elədim. Nədir Züleyxa? Gəlinimlə mən bir yerdə görədə paxıllığın tutur, hə? Az. Az, ay Səkinə. Az neyinə paxıllığım tutacaq, hə? Çox belə mətaq gəlinim var, axı ona paxıllığımız da tutsun. Mənim şəxsən bir dənə alkaş oğlum olsaydı, heç onu almazdım ona. Gündə də olur. Gələ buram. Əlki, bax, gör burada da var. Qızım, əlçdə qıb yoxdur ki. Züleyxa, inanıram ki, 30 il bundan əvvəl bu söhbəti ilə sənin haqqında da deyiblər. Ay, qızlar, bəs sürün də, ayıbdır axı. Bəlkə bir dənə saç yoldaya da çıxasınız. Əziz qaynanam. Bəli. Dəyərli insan. Nə? Nişanlımın anası, atamın qudasının yoldaşı. Yaxşı da. Çox özür istəyərək, sizi bir dəqiqəli sükutla... Nə? Yox, səhv elədim. Özür istəyərək bu söhbətə müdaxil olmaq istəyirəm. Quzu kəsərəm sənə, qızım. Görürsən, Züleyxa, hamının yanında salonda gəlinim üzr istədi. Züleyxa xala, başa düşmürəm, nə olub mənə? Nə olub mənə? Əsəbəşim yerə gəlmişsiniz, mənim üstümə düşürsünüz. Deyəsən, Feyzi dayı sizi incidib çıxıb evdən. Vay, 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 vay. Üzə baxı bunda. Az özü oxşayıb, gəlinində. Vaxı, Allah. Əşib, siz Züleyxaya fikir verməyin. Danışır da özü üçün də. Kukla kimi qız deyil, mənim sevişim. Hə, özə ki, Səmədlə də çox gözəl yaraşırlar bir-birlərinə. Çox sağ ol, yaraşırıq. İndi biraz... Var, var. Çox elə onu. Biraz çox. Biraz, və var. Keç də, sən də keç də Züleyxada. Hünər, ay Hünər! Buyurun, Mirzə müəllim, Mirzə ata. Yenə harasa gedmək lazımdır. Haa, sən üçün harasa gedməkdir, öyrə. Sən üçün burada olmaqdır. Gözdə, qulaqda olmaq. Rüşdün, təzə nə xəbər var?
Uganda'nın daxili siyaseti ilə bağlı. Nəsə deyə bilərsiniz mi, Hünər müəllim? A, sən başın xarabdır. Nə ilə bağlı olacaq? Bizimkilərlə bağlı. O, xəbərlər gətirirdin, ha? Yoxdur, təzə xəbər. Mirzə müəllim, nə xəbər olacaq? İş yoxdur, oturublar hamısı çayxanada. Doğrudan deyirsən, iş zadı yoxdur. Yox. Başın xarabdır, mən də bilirəm də, iş yoxdur da. Başqa nə xəbər var, təzə? Təzə xəbərlərdən nə var? Heç bir xəbər yoxdur. Hə. Amma öyrənə bilərəm. Deyən sakit deyən. Xeyir verməz zəng gəlir yenə. Görüm nə deyir. Ooo, Mirzə, ucə birinci zəngimdən telefonu götürürsən. Hələ bura gəlsəydiniz, sizi üçün qırmızı xal da salardım. Nə olub, nə məsələdir, niyə zəng gəlirsiniz? Necəsən? Axır vaxtlar eşitmişəm ziyan-ziyan üstünə. Dirsələ bilmirsən. Eşitdim, işçilərlə də yaman pis davranırsan. Ha, bura bax, sakit. Dar günün ömrü az olar. Başa düşdün, dar gündə dostu sınayarlar. Bir də ki, işçilər mənimdir, mən özüm bilərəm. Sən de görüm, niyə zəng eləmsən mənə. Xeyir ola, hə? Xeyir ola. Mən səninlə qutardım, başa düşdün. Bütün haqq hesabları kəsdim. Vəssalam. Onu hələ bilmək olmaz. Sən kəsmisən, mən yox. Ya gəlib qabağımda diz çöküb yalvaracaqsan ki, qızı ver, ya da şirşək köçəcək, qalacaqsan altında. Elə şey yoxdur. Elə şey yoxdur. Bildin? Qanımı it qanına döndərdi də bu. Gördün? Bütün əsəblərimi körlədi mənim. Deməli, qeyd edirəm. Kimin nə təklif varsa desin. Elə, birincini mən yazıram. Maaşlarımız əvvəlki vəziyyətinə qayıtsın. Bax, bax, Səfər, baba bunu iki dəfə yaz. Baba, ən əsas budur, ən vacib budur, ha. Ən vacib budur. Yaz ki, mənlə yüksək tonda danışmaq olmaz. Bəyən bizlə olar, hə? Olmaz, əlbəttə olmaz. Bu şəxsidir. Bunu yazmaq olmaz. Yoxdan indi ümumi yazıram da. Hə, yaxşı da, yazın da. Onda imanını mənim adımdan yaz ki, mənlə danışanda prideli keçməsin. Səməd, sən ən yaxşısı belə elə. Sənin xəttindən sözün açıq mənim xoşum gəlir. Hə. Sən ora onu da deyir ki, indən belə Faxayla mənim şəxsi münasibətlərimə qarışmasın. Ay, paşa. Şərait yaratmasan, sən kim nə deyə bilər, sənəsən? Səməd oğlum, orada bir-iki yerdə baxıram, dağla dəyini bitişik yazmışsan. Onları ayır da orada. Mən sən də bekarsan, ey. Səməd, birini də mən deyim yaz. Mən ancaq səmballı müştərilər yönəldirsin. Özdə xayiş eləm, adımla gəl. Nooo! Dəli, dəli! Şiriz, sən öpə. Züleyxa xala, deyirəm, biraz sakitləşdin? Hə, qızım, sakitləşdim. Hədər yerə sən də incitdim, bağışda. Yaxşı, heç nə olmaz, evi yox. Xoşdur. Həm də ki, Səmədim də əsəbləşəndə, ki, məsələn, hissini məndən çıxıramışə. Hey, qızlar, deyirəm ki, bizim kişilər əl-ələ verib bir iş görsəydilər, heç o Mirzə kimlərə möhtac olmazdılar. Düz deyirsən, ey Züleyxa. Mənim Kərəmim də yazıq, pul dərdi çəkməkdən saralıb-solub. Heç əvvəlki deyil ki, yetim. Elə əvvəl də onun boynunda dəsmal görmüşəm, indi də onun boynunda dəsmal var. Heç bir şey dəyişməyib. Ay, Səkinə! Az bəsdir də, səsmi çıxarma da burada. Nə dedin mən? Bəsdir də, hərdən istəyirəm, sən başına o sovet televizoru kimi vurma, ağlın gəlsin başına. Zarafat yeridir. Görsən, problem var, fikirləşmək lazımdır, çıxış yolu tapmaq lazımdır. Görək, bu Mirzə ilə nə edirik? Niyə elə deyir sizə Mirzə haqqında? Mirzə çox yaxşı olan niyə? Mən Mirzəni çox istəyirəm. Nə? Qızım? Mirzə deyil, o Səməd idi, Səmədim deyirəm, çox yaxşı olandı. Səmədim. Qızlar, heç narahat olmayın. Mənim Səməd balam bir dənə ideyə fikirləşib ki, belə gəl görəsən. Səməd. İdeyə fikirləşib. Ay, Səkinə, məzələnmə də. Sən oğlunun yəqin ki, hərdən beyninə oksigen işləyir də. Hə, de görək o yarıtmaz oğlun indi nə fikirləşib? Sənin dediyin o yarıtmaz oğul, bir dənə plan qurub ki, gəl görəsən. Valla, qaynanam Səkinə xalanın oğludur deyə demirəm. Nişanlımdır deyə demirəm. Səməd çox ağıllı, çox kreativ oğlandı da.
Kreativliyə elə səni seçməyindən bilinir. Az kəs səsivi də, indi yenə düşəcəksən Züleyxanın dilinə. Ay Səkinə xala, sən də daha çıxart da bu ağzındakini. Nə fikirləşib sənin o Səməd balan? Deməli, işçilərin hüquqlarının qorunması haqqında bir dənə bəyannamə hazırlayıb, hamıya qol çəkdirib, qoyacaq Mirzənin qabağına. Hə, yaxşı, bəs Mirzə razı olmasa, onda necə olacaq, ay Səkinə? Narahat olma. Hı. Onun üçün də bir şey fikirləşib. Bu kişi elə bir iyi bilir ya. Qan mı qaraldı? Mirzə məllim, nəyini iyini? Sininizi? Ya, şempanzə memununun iyini. Ha, bugün Nazlı ilə görüşməli dördüm mən. Ha, deyirəm, bu kişi bizi izləməsə yaxşı deyə. Amma ha, onu görəyim. Birdən izləsə? Onda sən nəyə lazımsan? Hə? Güdərsən də bizi. Baxarsan, görərsən, nə baş verir. Qoymazsan, yaxın gəlsin. Mirzə məllim, Mirzə ata. Hə. Öl deyin, ölüm. Amma məni sakit məllimlə üzrə qoymayın. Qoymayın üzrə. Yox. Onda öl. Necə ölüm? Adam ki, yıxıl öl. Mirzə ata. Canvazlar Mirzə ata. Çor Mirzə ata. Abidən ölə bilmirsən, ey sən? Bir işə yaramırsan, ey sən? Abidən yaralı barmağı sarmırsan, ey? Mən gerək fikirləşim, ey sən haqqında. Ha, biz buna niyə maaş verdik, ey? Hə? Gedirəm indi, işim var. Mən sən haqqında fikirləşəcəm. Sən bizə lazım deyilsən. Yox, yox. Lazımam. Lazımsan? Hə? Aa, bax. Lazımam deyirsənsə, deməli, mən bu haqda dəqiq düşünməliyəm. Mən sənə bir söz deyim. Sən layiqli evlat deyilsən. Gedirəm. Gələndə sənin haqqında düşünəcəm. Heyf sənə verdiyim maaşlardan. Haram xoşum. Adımızı bir-bir yazıram. Mən balam, ağıllı balam. Sonra gəlin, hamımız öz imzamızı atın. Yaz, yaz oğlum, yaz. Aparın qoyunun Mirzənin qabağına. Birdən bu yazdıqlarımızı görüb tullasa, onda necə olacaq? Hə, siz elə bilirsiniz, Səməd bu barədə heç nə fikirləşməyib? Fikirləşmiz, hə? Asıq deyim, fikirləşməmişəm. Amma, ideya. Hər hangiz bu bəyənləmənin yanında bir dənə işdən çıxmaq ərizəsi yazırsınız. Ana, mənə bax yenə, ay oğul, onu bir dəfə də elədin də. Yazdın ona ki, ya maaşımızı artır yenə, ya da ki, işdən çıxırıq. Nə yazdı ora? Yazdı ki, çıx. Və salam da. Yox da, indi bir dəqiqə gözündə, indi kütlə bir şəkildə indi. Aparıb polis qabağına, Mirzə bunların hamısı bir oxuyacaq ki, bunlar buna da, bu, təklifi qəbul eləməsəm, bunlar işdən çıxacaq. Aa, yaxşı. Aparıb hamımız ərzəmizi qoruyuq Mirzənin qabağına. Bu da oxsa ki, bizim şərtimizi qəbul etməsə, hamımız işdən çıxmaq istəyirik. Ona məcbur qalıb eləyəcək. Açığı, hamımız işdən çıxmaq. Ola, şeylə. Açığı da. Öz elə. Məncə düz deyirsən. Yo, məncə də. Hə, da faqa deyil, da sahib deyəcək. Təsdiqləyirəm. Deyirəm. Hə, da mən də razım. Mən bax, mən də razım. Sən də qeyd edirəm. Sağ ol, papağın balası. Ağıl işləyir, ağıl işləyir, halal. Səməd düz deyir. Hamımızı işdən çıxarda bilməz. Çıxarsa, onda iş nətər olacaq? Dəli də dəli, dəli, şiri, şiri. Bət deyək ki, mən. Aqsaqqalım sözləmişə deyirlər, ulaq. Qeyd elədim aqsaqqal. Sevir, sevmir. Sevir, sevmir. Sevir, sevmir. Sevir, sevmir. Sevir, sevmir. Sevir, sevmir, sevmir, sevmir. Sevmir, sevmir. Sevir, sevmir. Sevirəm, sevirəm. Dinən işimizi bilim də. İşimi bilim. Görüm, nə inirəm? Heç içə qutardı. Bilinmir, sevirsən yoxsa sevmirsən. Sən özün bilmirsən, hə? Ay, qız zarafat elədim də. O da pulla deyil ki.
Sən atan kimi hər şeydən narazısan. Olmadı ki sanki. Mirzə, son vaxtlar səndən narazı olan təkcə mənim atam deyil. Bax, kimlərdir dünən mən də bilim. İşçilərin, qovğumu olan işçilərin. Atama şikayət eləyiblər. Deyirlər ki, bizə gün verib işıq vermir. Üstəgəl maaşlarımızı da düzəməlli ala bilmirik. Çörəkləri dizlərinin üstündədir. Başqa müdürlər görməyiblər axı. Taqsir məndədir, məndə. Başa düşürsən, qudurdumuşam onları, mindirmişəm boynuma. Heç nə olmaz ya, mən onlarla danışırım. Sən belə danışırsan deyə, məsələ bu yerə çatır. Bəlkə onları çağırasan, yola gətirəsən. Aa, mən müdürəm, müdür. Direktor. Başa düşdün, kimin nə şikayəti var, gəlsin desin. Mən niyə gedirəm olan ayağına? Ah, bir dənə o qalmış belə. Nerede ayaklanma? Ben baharın kızıyam, kızıyam. Köneyi kırmızıyam, kırmızıyam. Hüner bala, niye ağlıyorsun? Ne? Yok yani coğramda ağlıyorsun da yani... Ha? Bu zaman bir şey maraqlı. Bu boyda hünər, bu boyda şirkətin mühafizə statusunda yaşayan insan niyə ağlasın? Səmər, Mirzə atam məndən inciyib. Deyir ki, sən mənə layiqli övlad deyilsən. Bay, bay, bay. Ata da övladına belə söz. Bu Mirzə heç nə yola getmir də. Eyb yox. Yaxşı, gözüm yaşını sil. Yol üstə burnunu da sil. Çox iğrənc ağrıysan, sən heç vaxt qızın qabağında belə ağlama. Qulaq as. Sən hələ Səməd əmin ölmür ki, sən belə ağlayasan. Başa düşdün. Ona görə də problemindən asılı olmayaraq, любой problemini həllənməyə hazıram. Buyur. Doğrudan deyirsən, Səməd. Neyinəsən ki? Bax görürsən, elə belə Səməd deyir, adama yer eləyir, amma ebi yox. Əmini yaddan çıxartdım, problem yoxdur. Əslində, Hünər, mən sənin kimi qardaşlarının problemini pulsuz həll edirəm. Amma bir stimul kimi 10 manat versən, elə bil ki, həll olunub da bu söhbət. Həm də ki, yolus... Bir dayan, lan, ha? Başın düşdə, yavaş nə olur? Bir dənə buna qol çək. Nə odur? İşdən çıxmaq ərzəsi, deyil bu? Yox, bu elə bir sənin adına ipoteka ev almışam, ona imza... Zarıma deyirəm, nədir? Şey deyir, biz Mirzəyə kollektiv şəkildə bir aksiya hazırlamışıq. Ondan elə bir tələblərimiz var da. Sən ona bir dənə qol çəksən, yolusu da bir dənə işdən çıxmaq ərzəsi yaz. Narat olma. Narat olma, səni işdən çıxaran deyil, arxanda mən dayanmışam, söz verirəm. İşdən çıxmaq ərzəsi, sizə niyə qol çəkirəm? Nə dedin da? Deyirəm ki, Mirzədən təbirlərimiz var. Kollektiv şəkildə həll eləmişik. Sən də buna qol çəkirsən, narahat olma, sən işdən çıxana deyil. Kimi də çıxarsa, sən işdən çıxana deyil. Bunun Səməd deyil, sən. Dəqiq. Hə, 100%, hə. Nə gün daha bilə bu. Ağaç işdələn deyil, bir yavaş da. Olmaz, yaddan çıxı deyiz. Əlində gəlmə götürməyə, amma ev yox. Yaxşı, sən get bayraq. Dur, orada gəlib gedən olsa xəbərlə, get. Get, ağrı verəmək, get, dur, dur. Dur, ayə, dur. Lala, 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 bir dənə əyləş. Lala, bir dənə zəhmət olmasa əyləş. Bəh, bəh, işıqdır, işıqdır bu, işıqdır, işıqdır bu. Mirzə, fikrin nədir, neynəmək istəyirsən? Mənim fikrim elədi ki, bu dəqiqə onu eləsəm, ictimai axtarışı pozasam. Mirzə, mən onu nəzərdə tuturam. Bir dəfə də onu nəzərdə tutdan, nə olar ki? Mirzə, atam səndən narazıdır. İşçilərin səndən narazıdır. Sən ümumiyyət üçün neynəmək istəyirsən? Sənin fikrin nədir? Baxma, sən də narazı olarsan, xəbərimiz olmaz.
Bilirsən ki, mən səndən heç vaxt narazı olmaram. Amma atamın üstünə getdikcə o daha da qəddarlaşır. İşçilər də bu tərəfdən. Mirza, bəlkə toy eləyəsən, bütün problemlərin də keçəcək. Yox, elə ictimai əsasını pozmağa da ehtiyac qalmayacaq. Az qaldı. Çox az qaldı. Bir de səbirli ol. Mən səbirliyəm, amma ictimai əsasını pozmaq istəyən sənsən. Ay, yani sen de daz yok ya. Lale, elçiler geldi amca. Ne olup? Bu ne heyecandı? Deyirəm, Lale, sözün açığı çayırken de istedim sana bir 10-15 tane kompliment eliyim. Sonra bu hüneri gördüm, yattan çıktın. Mirze de yoktu, niye gelmişsin? Öyle de Mirze Mirze deyirsən ki, öyle bir Mirze evin kişisidir, ben de şorcaz konuşu. Ben o Mirze ile başka sohbet edeceğim. Mirzə'nə işim yoxdur, işim səndəndir. Sən də deyəcə, mən işim düşəndə gələrsən, ha? Yox da, indi bilirsən, təbii, mənim sənə bir iki dən sualım var. Nə sualdır? Sən bu Mirzə ilə nətər yola gedirsən? Sən mənim dərdimi təzələdin, Mirzə mənim işlərimə çox qarışır. Telefonla oynamağıma qarışır, paltar almağıma qarışır, alış-verişimə qarışır, hər şeyə qarışır. Davam elə, davam elə, material var, hə? Sonra? Hətta mənə edəlir ki, ya səni işdən çıxardacaq, ya maaşımı salacaq. Təsəvvür edirsən, hə? Elə bil ki, həmişə yanında olan mən deyiləmi? Bax, görürsən, bay, bay, bay. Bu, Mirzə kimi də işdən çıxarsa, gələk Laləni işdən çıxamamalıdır. Bu Laləyə qarşı hörməsizlik, elə bu ki, bütün kollektivə qarşı hörməsizlikdir. Deməli, biz aksiya keçirmişik. Kollektiv şəkildə Mirzədən tələblərimiz var. Sən bir dənə işdən çıxma ərizəsi yaz. İşdən çıxma ərizəsi? Deyirəm, hə? Əgər bizim o tələblərimizi qəbul eləməsə, güya biz kollektiv şəkildə işdən çıxırıq. Süper fikirdir. Özün fikirləşmirsən? Yox, qəbilə başçısından məsləhətləşmişəm. Hətta özüm bir şey. Yaxşı, qol çək, qol çək. Qol çək, tez, tez, tez. Hə, tez elə. Tez çək. Öz adımı yazın da? Yox, mənim atamın adını yaz, birinci hərfə qarşı. Aha, sonra? Mirzəşka. Mirzə, Mirzə. Axşamınız xeyir olsun, Mirzə müəllim. Bilmirəm, sən gələndən sonra xeyir olacaq ya yox. Nə var gecə-gecə, nəyə gəlmirsən, nə məsələdir? Qəşəng, söz vurmağımız var Mirzə müəllim. Amma düzgün adama vurmursun da müəllim, onu deyim. Mən bugün bura sənin dostun olaraq yox. Nazlı taksinin lideri işim gəlmişəm. Doğrudan lideri kimi gəlmiş, hə? Bari şoka düşdü. Bəli. Sən öl lideri kimi gəlmiş, hə? Sən öl lideri kimi gəlmiş, hə? Sən Allah lideri kimi gəlmiş, hə? Gələm, el gəlmişəm, də? Gəlməyin mənim boynuma. Gözümün ki, saydın lideri kimi gəlmiş, hə? Mirzə müəllim. Bəli. Heç bilirsiniz, bu nə kağız çoxuzdur? Xəbərim yoxdur. Bunlar Nazlı Taksi kollektivinin şikayətləri və təklifləridir. Hamısında imzası var, bax. Hə, yaxşı. Hə, 97 maddəlik arzu istək olar. Heç Uqandanın konstitusiyasında bu qədər maddə yoxdur, ye? Mirzə müəllim, siz bizim bu təkliflərimizi qəbul etməlisiniz. Etməsəm nə olacaq? Necə ki, bayaq kollektiv sürətlə hamısı gəlib. İşdən çıxmaq ərizəsini sənə verib, sənə imzalatdırıb. Bu da mənim
istifa çağırdım. Buna da ayrıca imza seç. İndi bakma da liderim de indi. Bu günleri bura kollektiv sürətdə heç kim ərzə gətirməyib. Heç kim gəlməyib. Səndən başqa. Bəli. Amma sənin ərzənə məmnuniyyətlə qol çəkərəm. Bəli, bəli, gözəl. Sürpriz, sürpriz. Kameralarımıza əlini xahiş edirəm. Sosial prankdır. Bax, bax, kameralarımıza baxın. Kameralarımıza baxın orada. Heç kim gəlməyib bura. Hə, belə kollektiv olar, hə. Ayıb olsun.